her hafta bu saatlerde hamı bizimle beraber oynuyor. Gelip oynamak istiyorsanız verişimize sona kadar bakın. Bunun yolunu da öğreteceğim. Bugün tamaşaçılarımız uzun bir yol geldiler ve Crystal Hall'un kapısında herkes test olundu. Covid testleri negatif çıktığından bir araya geldik ve oyun başlayacak. Bugün de oyunumuzun baş sponsoru Bir Bank'tı. Öte hafta oyunu yarımçıq kalmış Şəkidən Mehman Reşid'im bugün yeni gelip ki oyun devam etsin. Bir daha hoş gördük. Baş şəhri Fətihbəy. Mehman müəllim keçən epə ilə bir yola çıxmışdıq, yarı yolda dayandı. Dayandı. Və ə, davam etməyin zamanıdır. Səkdir. Mənə maraqlıdır ümumiyyətlə uzun yollarla münasibətiniz necədir? Yaxşı. Doğrudur. Uzun yol getməyi sevirəm. Əla. Yaxşı yol yoldaşı kimdir? Tanışa bilən yoldaşlar. <laughs> Söhbət apara biləcək yolda. Elədir. Eyv ki bu gün sizin dəstəkçiniz, iş yoldaşınız Elmirin danışmaq hüququnu əlindən almışıq. Amma Elmir, axşamınız xeyir olsun. İnanın ki bu gün bu zalda məndən daha yaxşı həmsöhbət tapmayacaqsınız. Odur ki, gəlin uzun söhbətimizə davam edək. Beləliklə Ötən həftə yarımçıq qoyduğunuz oyunda ilk itirilmə məbləğ 200 manatı qazanmaq sizə müvəffəq oldu. oldu. Əgər ə, iştirakçılarımız xatırlayırsa, 5 suala cavab verdikdən sonra bu uğuru əldə etmişdiniz. Yekun da gəlib 9-cu sualda 1500 manatı da qazanmış sayılırsınız. Növbətçi itirilmə məbləğ kimi 10-cu sualın 3000 manatını təyin etmişsiz. İndi onu oynayacağıq. Bu yolda sizin bir köməyiniz qalıb, o da dosta zəng köməyi idi. Və ümid edirəm ki, oyun əsnasında ondan ən keç istifadə etmiş olacaqsınız. Bir şey xatırlatmaq istəyirəm sizə ki, mehman müəllim oyunun istənilən məqamında pulu götürüb oyunu dayandıra bilərsiz və qaydaları bilirsiniz deyə davam da edə bilərsiniz. Bəli. O zaman milyonların şousu sizin üçün davam edir. Buyurun. Məsəbib də xatırlatmaq istəyirəm ki, mükafatınızı bu axşam bir bank vasitəsi ilə sizə köçürməyəcəm. Bu rahat yolla pullarınıza qovuşmaq demək olacaq. Amma görək nə qədər. 10-cu sual 3000 manat. 3. Gümüş nitratın digər adı nədir? A. Cənnət daşı, B. Cəhənnəm daşı, C. Qiyamət daşı, D. Axirət daşı xatırladıram ki bir köməyiniz qalıb dostuza zəng. Bir mexis sərmüş, yığa bilərsiz, bilirsizsə deyə bilərsiniz. Gümüş nitrat. Mənbə ona zənnət daşı olmalıdır. Axirat daşı gümüş nitrat. So sodyum natrium. Natrium Gümüş. Amma qış. Ya bu nitratlardan biridir, gümüş nitratdır. Bildim. Gümüş. Hansı ixtisas oxumusuz? Mən energetika oxumuşam, sonra iqtisadiyyat oxudum. Harda oxumusunuz energetikanı? E, Sumqayıtdan. Aha. Aha. Qəbul imtahanınızda kimya olub? Olub, olub. Özüm kimya ilə məşğulam. Kimyə maddələrin satışı ilə məşğulam. Gümüşlü taş bilirəm nədir? Cənnət daşıdır amma bilmirdim. Cəhənnəm daşı eşitmişdim belə. Mən bilən cənnət daşı olmalıdır yox. Cavab veririk. Məntiq, məntiq verir. bunu deyir ki, qiamət daşı ola bilməz, cəhənnəm daşı ola bilməz. Axirət daşı və cənnət daşı. İkisi bir ola bilər. Yəqin axirət daşı da ola bilməz. Natrium, gümüş. Mən də nəyi görsət cənnət cəhənnəm arasında qalmışam. Axirət daşı, cənnət daşı. Bəlkə bu sözü deməyə hələ tezdir amma yenə də. Sənət daşı cəhənnəm başı. Cəhənnəm başı natrium aşılayıcı maddələ. Gümüş metalı. Cənnət daşı. Burada natriumla heç bir əlaqə yoxdur ya, nitratdır bu. Bəlkə dosta zəng edək diye ki elə sizin sahədə eee dostlara sual deyeyim müəllim bu. Fətəh bəy. Yo. <laughs> yani, onlar çox qeyri-adi uşaqlardı. Hə, yani, Cəndətdə... onları saxlamıs qeyri-adi suallara. Qeyri-adi suallara. Cəhənnəm məsahib, qiyamət. Mən belə uşaq naxış olmalıdı. Qiyamətdir, cəhənnəmdir. Xatırladım ki siz pulu götürüb gedə bilərsiniz. Yok götürmeden falan. Oynamak istiyorsunuz. Oynamak istiyorum. Evet. Riskli oynuyorsunuz. Riskli oynuyorum ben. Oy olsun ağa cennet taşım. Bu son karardı. Son karar olsun. Ağa cennet taşı diyorsunuz. üç nitrat. Nə olduğunu bilirsiniz. Təqribən bu kimyəvi maddə insan dərisinə düşəndə açıcı maddədir. Qara ləkələr əmələ gətirir. Natrium nitrat. Ə cənnət daşı deyil. Heyf ki deyil. Heyf ki deyil. Cəhənnəm daşıdır. Cəhənnəm. Çox təəssüf, çox. Çox, təəssüf. çox təəssüf. Mənim. Çox. Aldım. Yene məbula. Siz e, boyunun da bir cəhənnəmi olmalı idi. Gəldi mə bu yerdə sizi tapdı. 200 manat qazanmış oldu səbətə 10 manat. Birirəm ki kartınız var e, və çox asanlıqla məndə bu 200 manatı sizə ötürmüş olacam. Pul artıq sizdədir. Məhəmmədəm, tələssi idi belə oldu, yoxsa başqa səbəbi var idi? Yox, belə tələsmədim. Nə deyim? Hesab Oyun elə... təfənizi dəyişməmişdiniz. Hesab elədim ki, ola bilər də. Hə? hə, də. Nitrat, gümüş belə çaşdırdı məni, hə? gümüş kimi nəsinə birləşməsi nitrat. Nitrat aşığıcı maddədir. Unudum, məhəmmədəm. Bə... <laughs> Tanışlığımız bizə bəs edə. Oğlum, <laughs> sağ Teşekkür. Teşekkür. Teşekkür, sağ ol. Təşəkkür edirəm. Sağ ol. Çünn Azərbaycan oynamaq istəyib və o cümlədən Qusardı. Rəna Xanım Qazıxanova bu gün milyonların şousunda. Hoş gəlmisiniz ana xanım. Hoş gəlmisiniz. Mən bilirəm ki, Qusarda yaşayırsınız. Bəli. Nə işləməş olursuz? Müəlliməyəm. Məktəbdə. Bəli. Nə dərs verirsiniz? Kimya dərsini. O. Biraz əvvəl gördüz də necə bir vəziyyət yarandı. Məsəl o sualın ə, cavabını siz bilirdiniz. Sözünüzü mən bilmirdim amma mən məntiqlə tapmaq olar. A. Mən də deyirəm ki, bildiyiniz suallar düşəcək. Bu gün sizi dəstəkləyən oğlunuz Elmardır. Bəl. Elmar, xoş gəlmisiniz. Sizi 15 sual gözləyir. 100 min manat qazanmaq üçün bütün suallara doğru cavab vermək lazımdır. 5-ci sualda ilk itirilməyən məbləği qazanacaqsınız, 200 manat. 3 köməyiniz var: 50-50-yə, Əl dosta zəng və tamaşaçıların köməyi. Yatdan çıxarmayın ki, ikinci itirmə məbləğini təyin etmək üçün 5-ci sualdan sonra fürsətiniz olacaq. Eyni zamanda oyunun hər bir məqamında mən yoruldum, davamını oynamaq istəmirəm deyə bilərsiz. Pul mükafatınız nə qədər olur olsun, onu bu axşam burda bir bank tətbiqindən köçürməklə də edirik. Başlaya bilərik? Başlayaq. O zaman milyonların şovusu sizin için başlayın. İlk sual. 10 manat. Bazı insanların inancına göre karşıdan ne geçerse uğursuzluk olar. A. Yaşıl at. B. Çehrayı it. C. Garapşi D. Mavi keçi. Hesan şey ki inançlara kadar da benim inamım yoktur ama deyilenlere göre Garapşik C Garapşik pişik C Garapşik C Garapşik doğru cevabı. Garapşik <laughs> birinci defa iki kimese uğur geldi. <laughs> İkinci sual 20 manat. İlhame Guliva ve Reşad İlyasov'un ifa ettiği mahnıda neyin fergi yoktu? A. Yaş. B, K, İ, C, gözəllik, D, maş. Allah qanı gəlir, əhmət fərsən, gözəlsəniz qanımıza. Həmmər xanım, yaşın, xəbərin, yaşın fərqi yoxdur. Yaşın nə fərqi deyirsiz? Hə, məhz elə idi. Yaşın nə fərqi fərq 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 var ki? Fərqi var ki. Yo, yaşın fərqi var. Bu doğru cavabdır. Bu yaşoyaşsan deyil. Növbəti sual. 50 manat pul bədədir. Göray. Hansı ağıl qəhrəmanı canavar sürüsündə böyüyür? A. Buratino B. Cerstan C. Ələddin D. Mowgli D. Mowgli. Dəqiqdir. Ha, və də arqutipik əsər əsasında. Də Mowglidirsə. Bəli. Müəllifi də düz xatırladınız. Doğrudur. ən sevdiyiniz kitab hansıdır? Salam Qadirzadadan, təbəssümün mükafatıdır. A o, bəs ən sevdiyiniz şok. film? Aslında xoşladığım filmlər çoxdur. Sadəcə Son Baxtlıqlarım Fransız filmi bir sitə gəlir. Oy, mən də onu çox sevirəm. Bir az çox gözəl həyatı. 4-5 il bundan əvvəl baxmışam, amma ə, hər dəfə gələndə şox. baxıram. Əla. Hə. 4-cü hə. hə. sual 100 manat vədidir. Hekimler iğne vurarken neden istifade edilirler? A. Amplua B. Ampul C. Ampir D. Amper Yazışları eyni olan sözler doxşar. B. Ampul Amplua değil. Yox, ampula başka söz, başka mənam bildirir. Ampul, B. B. Ampul deyirsiniz. Ve bu doğru cevabdır. <laughs> biz düz buyururuq ki bu sözləri bəzən səhv salırlar. Ah, e, kiminsə ampluası yerinə kiminsə ampluası deyir. <laughs> ampluası çoxuşur <laughs> çox. <değil> de. <laughs> e, bu amplua aksonun ifa etdiyi rollar çoxluğudur. Amper cərəyan şiddətinin vahididir. Ampulsəsinin sualın doğru cavabı idi. <laughs> Yaxşı, 5-ci sual. 200 manat. Olimpiya oyunlarının açılış mərasimində nə edirlər? A, su tökürlər. B torpaqda şıyırlar, C məşəllə yandırırlar, D hava öfürürlər. Bu 5-lin sualları həmişə belə görməli variantları ilə olur cavab variantları. Məşəllə yandırırlar. Dəqiq odur. Məşəllə yandırırlar, bəli. C məşəl yandırırlar. Və özü adətən bu vəzifəni məşhur bir şəxsə həvalə edirlər. Dəli. Odur ki, sizin bu cavabınız da doğrudur. hamı tamam, təbrik edirəm. İyi ki etirilməyən məbləği əldə etdiniz. 200 manat oyunun sonuna qədər sizindir. Onun üstüne ne qədər çok qoya bir o qədər yaxşı. Siz mənə deyin, 100 bin manat qazansaz nə edəcəksiniz? Əvvəlcə onu kazanmak lazımdır. Hı -hı. Ama yine de. Bu işin bir tarafı. Gelin özümüzü el yaparak sanki 100 var. Ne edeceğiz? Valla biz öyle insanlara ki aile canlıyız. Ailemize, evlatlarımıza ne eləyiriksə onlar üçündür hayatımız, əziyyətlerimiz, zahmetimiz. Evladlarım için. Ve sizin öz arzularınız? Səyahat etmək? Etmeye... Yok, səyahatla aram yoxdur. Doğrudan? Yox, yox. Hatta yakin Bakıya gelişdir, hər dəfə sizin için bir stresdir. Yol yorur artık. xüsusilə də əgər o məşorqoba yolu ilə gedirsənsə belə yox vallahi quva yolu ən e, yaxşıdır Bakının tıxacların olan yerdə bu da var <laughs>